Bəyim bəy, Azərbaycan da folk sənətinin inkişafı sizi hal-hazırda qanun edilmir? Hal-hazırda yox. Yəni o dərəcədə deyil. Belə getsə inkişaf yox, öləcək axıdı bu sənət burada. Heç əsas gəlir mənbəyiniz nardan olur? Mən belə burdandım. Başqa mənim gəlir yeri yoxdur. Ancaq bu sənətdir. Biz bu folk sənətdə sizin harada nümayiş etdirirsiniz? Son zamanlar daha çox ad günlərində, yəni uşaqların olduğu yerlərdə nümayiş etdirir. Amma böyüklərin bu sənətə maraqı demək olar ki, yox səhvəsində. Sizcə bu problemi necə arada qaldırmaq lazımdır? Yox, sadəcə maraq var, marağı o qədər öldürüblər ki, gətirib bu həddə çatdırıb. Yəni, mənim özüm, məsələn, 2 ildir İranda iş qurmuşam, böyük iş. Böyük proqramlar. Və bu yaxınlarda, məsələn, 30 gün, 35 gün orada konserti oldu, yəni şov proqramı oldu Təbrizdə. Birinci 800 gündə bir bu bayramla əlaqədar curfada oldu, İran curfasında. Özü hamısı böyüklər gəlirdi. Burada da mən niyə indi, mən böyüklər üçün işləyirəm, mən indi ad günlərinizdə gedib eləmirəm. Ayın 9-u, 10-u, iyunun 9-u, 10-u Gənc Tamaşaçılar Teatrında böyük şov olacaq, illüziya tamaşası olacaq. Dəvət edirəm, gəlib baxarsınız, görərsiniz ki, böyüklərlə işləmək daha rahatdır, böyükləri təcrübələndirmək daha rahatdır, daha asandır. Lord ildə desək, olar bir balaca anlatmaq daha rahatdır, nəinki uşaqları. Yəni, məndə kifayət qədər böyük proqramı var, kifayət qədər böyük illüziyonlar var. YouTube-da da girib baxa bilərsiniz. Hazırda folk sənətində insanı heyvana çevirmək və heyvanı insana çevirmək mən görməmişəm, belə deyə bilərəm. Siz də gələcəkdə bu baş versə, heyvanı insana çevirmək rahat olar, yoxsa insanı heyvana? Yox, indi iki mənası. Məcazi mənada elə insanı heyvana çevirmək daha rahatdır. Elə insanlar var ki, məsələn, çox-çox üzr istəyirəm, elə zahirən insan da olsa, elə daxilən qəlbən elə heyvandır. Amma fokusda insanı heyvana çevirmək, heyvanı insana çevirmək bir an içində o mövcuddur, o var, yəni onun da sirri var. Səhnədə göstərmək daha rahatdır. Belə özləri çevrilir də, ona fokusçuya ehtiyac yoxdur. Bir fokusun, necə deyim, açmasını yəni göstərə bilərsiniz, onu necə edirsiniz? Yəni, ən azı bir sadə fokusun, yəni tamaşaçılar da görsün ki, bəlkə öyrənə bilərlər məsələn. Yox, açmasın. Deyə bilmərəm, indi müəyyən bir detalı öyrədə bilərəm. Amma incəliyi göstərə bilərsiniz. Foxun özünü göstərə bilərəm sözsüz ki, amma açmasını da harasa çalışaram, müəyyən bir detalla nəsə yönləndirim. Amma belə açmaram. Deməli, mən indi bir Fox göstərəcəm. Adətən tamaşaçı sevir ki, məsələn, Fox göstərən əşyaları əlinə yoxlasın ki, yəni hər şey qaydasında bir sirri falanı yoxdur. Özü bu sırf əl cəhdliyinə olan bir Foxdur. Yəni, bax, halqanı yoxla gör, kəsiyi, qırığı, sınığı, nəyisə var. Çəkə bilə, normaldır. Bəli. Bir də bunu da yoxla. İp də normaldır, yox. Normal. Yəni burada başqa bir şey eləməyə ehtiyac yoxdur da. Yəni eləmək olur. Bax, bu ipi keçirirəm halqanın içərisinə, keçdi. İndi sən necə fikirləşirsən? Bu burdan çıxar yoxsa yox? Xeyr. Bəs bunu bura keçirmək necə olar? Bax, küləkdir. İndi ola bilsin, külək biraz mani olsun. Bax, küləkdir. Bax, yoxlamışsan da özün hamısını. Çartmaq olar, yoxsa mümkün mümkün? Olmaz. Sən də yoxlamışsan da. Bəli, yoxlamışam. Bax, bu halqadır. Bu da ipdir, düzdür. Bəli. Halqa, ip. Buradan keçirmək mümkündür, yoxsa yox? İçərisindən xeyir. İçərisindən mümkündür. Bax, bu buradan keçirməz də qıqaş. Bəli. Buradan keçirməz, amma indi bir foks eləyəcəm. Keçirəcək. Bax, indi kömək eləyəcəksiniz. Mənə bir yerdə kömək eləyəcəksiniz. Buradan tut, zəhmət olmasa. Sən də buradan tut. Yəni, iplərini iki ucundan da tutmuşsunuz. Bəli. Halqanı da yoxlamışsınız. Yaxın durun, görüm. Siz necə fikirləşirsiniz? Bunu bura keçirmək mümkün olarmı belə? İndi bunu bağlayaq ki, çıxartmaq heç mümkün olmasın. Yəni, şəkkübə qalmasın da. Bu, yəni, qeyri-mümkün bir şeydir ya. Amma yəqin ki, biz indi bunu bir foksla mümkün eləyəcəyik. Çıxdı. Keçirmək də onun kimi bir sadə bir şeydir. Bu da kömək elədi, sənə bir də medal verim də. Ha, bu qədər. Gör, hansı yaxşı görünür. Bunların hansı yaxşı görünür? Orada. Tündə olan. Böyük, bəli. Sən də qaç, bura keç. Bu, bir dən qəpiyi var da. Bəli. Bu qəpiyi çox yavaş-yavaş, sakin, rahat götürəcəm. Siz diqqətlə baxın, görün, haradadır. Bu qəpik. Sizcə haradadır qəpik? Əlinizin içərisində. Yox, biləyəm, sağ əl var, sol əl var. Hansındadır? Sol.
Bu əgər götürdümsə burada olacaq da, başqa yerə getməyəcək. Bax yenə götürəm. Çox rahat baxın, götürdüm hardadır? Qəpik. Sol əldə. Sol əldə. Buradan görürsüz bəyə? Xeyr. Elə təxmin deyirsiniz də götürürəm. Yox, buradan çıxacaq. O götürəm. Buradan çıxacaq. Yenə götürdüm, burada yoxdur deyən görüm. Buradan çıxacaq. Bax burada düzdür. Bəli. Qəpik burdadır. Bax bunun içindədir. Götürürəm bura üstə. Yox, o buradan çıxacaq. Saxla görüm. Yox, deyən görüm buradan çıxacaq.